Türkiyə hökuməti Flyvan Armenia şirkətinə Avropaya uçuşlar üçün hava məkanını bağlayıb. APA İnformasiya Agentliyi xəbər verir ki, bu barədə avia şirkətinin direktorlar şurasının rəhbəri Aram Ananyan Sputnik Armenia-ya məlumat verib. "Bizim üçün aydın bir səbəb olmadan Türkiyənin hava məkanı vasitəsilə Avropaya uçuşlar ləğv edildi", - deyə Ananyan bildirib. O, əlavə edib ki, şirkət ləğv edilmiş reyslərinin sərnişinlərinə vəziyyət barədə məlumat verəcək.